Salam əzizlərim, bugün sizinlə Türk mətbəxindən köftəli bizmə pişirəcəyəm. Bunun üçün bizə aşağıdakı ərzaqlar lazımdır. Kartof, qıyma, badımcan, biber, pomidor, bir ədəd baş soğan, yumurta, nanə qurusu, göy, zəfəran, duz, yağ və suxari lazım olacaq. Gəlin başlayaq. Biz işimizə kartoşkaları duzlayıb qızartmaqla başlayırıq. Zövqə uyğun duz əlavə edirik. Yaxşıca qarışdırırıq. Hər iki üzü qızaracaq şəkildə düzürük. Və hər iki üzünü kartofun rəngi dəyişənə qədər yaxşıca qızardırıq. Onu da deyim ki, kartofları tam pişirməyə ehtiyac yoxdur, çünki sobada da pişirəcək. Qızgın yağımızın içərisinə halqa-halqa doğrayıb suyunu sıxdığımız badımcanları hər iki tərəfinin rəngi dəyişənə qədər yaxşıca qızardırıq. Gördüyünüz kimi düzdük artıq tavamıza, badımcanlarımıza da. Onu da deyim ki, badımcanlarımızı da tam pişməsinə ehtiyac yoxdur, çünki sobada da pişirəcəyik. İndi isə biz qıymamızı hazırlamağa keçə bilərik. Göyümüzü və ədviyatlarımızı əlavə etdik. Bir ədəd yumurta. Və rəndənin ən xırda gözündən soğanımızı yaxşıca rəndələyirik. Bir ədəd soğanımızı da rəndələdikdən sonra zövqə uyğun duz və suxarı əlavə edirik. Yaxşıca yoğururuq qıymamızı. Hardasa 5-10 dəqiqə civarında yaxşıca yoğurmaq lazımdır. Əks halda sizin kotletləriniz açıla bilər. Ona görə hardasa 5-10 dəqiqə yaxşıca yoğurmaq lazımdır. Bəli, gördüyünüz kimi artıq bizim qıymamız hazırdır və biz onu xırda-xırda yumru şəkildə, kotletlər şəklində düzəldirik və o üz bu üz kotletin rəngi dəyişənə qədər tam bişməmək şərti ilə yaxşıca bu şəkildə düzəldərək qızardırıq. Artıq qızmar yağımıza halqa şəklində olan kotletlərimizi sırayla əlavə edirik. Onu da deyim ki, bu kotletlərin də tam pişməsinə gərək yoxdur. Sadəcə olaraq kotletlərin rəngi dəyişənə qədər kotletlərimizi bişiririk. Daha sonra isə yeməyimizi sobaya verməyə keçə bilərik. Bəli, əzizlərim, gördüyünüz kimi biz kartoşkalarımızı, badımcan və kotletlərimizi qızartdıq. İndi yeməyimizin hazırlanmağına keçə bilərik. Necə edirik? Bir ədəd pomidor, bir ədəd kartof, gördüyünüz kimi bir ədəd ət, bir ədəd badımcan və bir ədəd bibar olaraq yeməyimizi bu şəkildə bütün qabın içərisində dolana qədər simmetrik şəkildə düzürük. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim köftəli dizməmiz hazırdır. Və biz onun üzərinə qaynanmış su əlavə etdiyimiz bütün ərzaqları qızartdığımız yağı əlavə edirik. Gördüyünüz kimi. Bəli. Və əvvəlcədən
isidilmiş 180 dərəcəli sobada yeməyimizin suyu tam çəkilib yağa düşənə qədər yaxşıca qaynadırıq. Bu zövqə görədir, siz az sulu və ya sulu da saxlaya bilərsiniz, sizin zövqünüz necədirsə. Haradasa 20-25 dəqiqə bişirəcəyik. Gördüyünüz kimi artıq bizim köftəli dizməmiz hazırdır. Hamınıza nuş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.